Əziz dostlar, əziz qardaşlarım. Ay, yıxılmışdım. Bugünkü günündə bir dənə də məclisimiz var. Qardaşım, dadaşın ad günü qeyd edirik. İndi burada yaxın qardaşlar var. İndi onları bir-bir kameraya alacaq Allahın köməkliyinlə. Bax, bu bizim süfrəmiz. Vay, sabi. Qıçam nəfis ağrıyır, hə. Bax, səbəbkar gör, nə təri yiyir. Eşirəyə bir böyürdən. Hə, babi boğlu kənağın mangal başında. Eşk olsun. Qaqqa qaqamın da günü təbrik edirlər. Neçə belə illərə çıxdı. Ay azıq. Ay azıq. Sözündən, sorağından. Hə, bu kim taxıb? Ha? Bu kim taxıb? Ay ağır. Sözündən sonra. Çox maya, xeyri. Allah xoşbəxt eləsin. Nə oldu abra? Heyvanı kəsmiş. Hə, o başı hanı? O şübhələrin qeyundan biz. Heyvan başı hanı? Baş olmuyor. Baş olmuyor. Başsız yani. Bu başı olmuyor. Sırtlarımız eyvallah Kur'an'a. Ne diyorsun? Bu kim tatlı? Evet. Sana kim diyor? İskender aldı. İskender gel. İskender onu bırak. İskender onu bırak. İskender onu bırak. Ne? Pişir orada. Pişir. Beş adamlar da dağdır orada adam olmuyor. Beşe sokulan almış abi. Yox. Gözünə yiyirsən, aldığın sok səhər. Allah, bu soktu. O aldığın bir dənə araq alayım. Tam Bavariya, bizə ayran atlama lazım idi. Yanından dur, yürəqə zaman. Alə. Ya hara geçsin elə ala yer var məndə. Ala yer var. Gəl bura. Bunlar plan çək yetə bax. Ha, onun çəkmək olmur da lan axşam. Maşınla xəbər. Sən çox qardaşlar ki, vallahi siz o maşını da sizin yaxşı saxlayacaq. Orda düşməyəsən. Ala bu çəkər. Çək ör. Yox, ey maşınla gəl. Apar maşını satar. Nə maşını amma çək. Gecəl mə lan maşını. Ha? Gəl. Ay on sihtin ne? Sihtin o ayrı şeydi. On sen bilmesin ne? Bir al diyor. Kameramana ne yaptın dedim siz? Selam. Ne vereceğim?